Xaçmazın Yeni Sudur kəndini üfunət qoxusu bürüyüb. Səbəb isə yaşayış məntəqəsində olan çirkab, tullantı suları ilə dolu olan göllərdir. Kənd sakinləri dəhşətli qoxudan evdə otura bilmirlər. Vəziyyət isti aylarda daha da acınacaqlı olur. Bax, bala, burada bəlkə 4 metrə, 5 metrə dərinliyi var, bu qədər yaxından. Bura düşən nə olar? Nə olar bura düşənin halı? Nə olar? Bunun dərinliyi, müsibətdir, bax. Buradan oynar. 100-150 metre bu formadadır. Təxminən 600-ə yaxın sakinin yaşadığı Yeni Sudur kəndində yaranan qoxuya səbəb qonşu kənddə fəaliyyət göstərən şərab zavodunun çirkəb sularının bu kəndə axıdılmasıdır. Evlərin yaxınlığında olan əraziyə axan tullantı suları kənddə üfunət qoxusu yaradır. Axşam üfunət boğulur. Adam verən tutur biraz qalar. Dərindən nəfəs götürə bilmirsən, boğuluram bu səhər, güclə dayanmışam burada. İyi qoxu əlindən dayanmaq olmur, həqiqətən dayanmaq olmur. Səhərləri durub bir köyə izaf dirək elə bilirik, nə axşamüstü bir stəkan çay içə bilirik. Getdikcə evlərə yaxınlaşan bu çirkəb suları pis qoxu yaratmaqla yanaşı həm həşəratların yuvasına, həm xəstəlik mənbəyinə, həm də təhlükəyə çevirilib. Bir dənə uşaq deyir, stadion meydançaya buraxa bilmir stadiona. Qorxuludur, yadından. Bəli, neçə dəfələrlə qoyunlar düşüb, məhv olub. Sakinlər deyir ki, vəziyyətlə bağlı getmədikləri ünvan, döymədikləri qapı qalmayıb. Nə qədər müraciət eləmişik, neçə yerə, ora. Amma bir gəlib bir tədbir görən yoxdur. Məsələ ilə bağlı Xaçmaz Şərab Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, ərazidə tikinti işləri aparılan zaman boru xətti zədələnib. Artıq borular təmir olunsa da, lakin yaranan gölməçələr hələ də qurudulmayıb. Xaçmaz Şərabın təmizləyici qurğusu var. Həmin qurğuya axıdılır, orada təmizlənir, orada göllər var. Təmizlənir, iki göl var, o göldə təmizlənmiş şəkildə sonra axıdılır. Yaxın vaxtlarda, yaxın günlərdə ora tam bərpa olunacaq, əvvəlki vəziyyətdən qayıdacaq. 5 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsindən isə bildirildi ki, problemin aradan qaldırılması üçün zavod rəhbərliyinə tapşırıq verilib və məsələnin qısa zamanda həlli üçün işlər nəzarətə götürülüb. Günəş Ahmalı qızı, Emin Vaqifoğlu, Space Xəbər, Xaçmaz.